Bu gece Türkiye'nin Antalya şehrinde başından güllelenen kanunu oğru Lutuk Gülü'nün qətli medyada gündeme çevrildi. Müzik 48 yaşında meydan oxuduğu hayatla vidalaşan Lutuk Gülü'nün maraqlı hayat hikayesi ve cinayetle bağlı bir sıra məqamları size təqdim edirik. Nadir Səlifov 1972-ci il avqustun 28-də Gürcüstanın Dmanisi rayonunda doğulub. Quli Gürcü dilində ürək deməkdir. Kriminal ailəm ona bu ləqəbi ürəkli olduğuna görə verib. Azərbaycanlı həbs koloniyasında saxlanılan Lutuk Gülü 2000-ci ildə qanuni oğru adını alıb, həm də qiyabi. Həmin müddətdə həbsdə olduğundan onun tac qoyma mərasimini iki xaç atasının, Raul Kiriye və Ceyran Aslanovun təşkil etdiyi deyilir. Lutuk Gülü həbs edildiyi zaman Gürcüstandan verilən keçmiş SSRİ pasportunu daşıyıb. İddialara görə Gülü həbsxanada olduğu bu illərdə Azərbaycan vətəndaşlığı alması üçün rəsmi müraciət etməyib. Vəkillərdən biri Gülüyə istinadən deyib, stat, məni azad etsinlər, Azərbaycanda bir saat belə qalmaram. Statın sonu. Lutuk Gülü qətildə itham olunurdu. Gülünün həbs müddəti azaldığı bir vaxtda qardaşı Müşfiq Səlifov da həbs edilir. Voleybol oyununa baxmağa gələn universitet tələbəsi Müşfiq Səlifovun üstündən rəsmi məlumata görə tapanca tapılır. Müşfiq Səlifovun həbsindən sonra Azərbaycanın bir neçə həbsxanasında qiyama cəhd olduğu deyilir. Beşinci ildə isə Lutuk Gülü haqda daha bir qalmaqallı cinayət açılır. Gülüyə və daha bir neçə məhkuma ceza çəkmə müəssisəsində zorlama faktına eləcə də ayrı-ayrı şəxslərdən qanunsuz pul tələb etdiyinə görə ittiham irəli sürülür. Gülü sona dək bu maddələri qondarma, onun oğru adına ləkə gətirmək cəhdi kimi qiymətləndirərək qətiyyətlə rədd edir. 2005-ci ilin oktyabr ayının 14-də məhkəmədə qanunu oğru bu sözləri deyir. Stat, siyasətlə məşğul deyiləm, mənim öz ideyam var, ədalət və təmizlik. Bu məhkəmə prosesinin qapalı keçirilməsinin əleyhinəyim, çünki mənim gizlədəsi heç nəyim yoxdur və mən düzəm. Mən bugün Azərbaycanda yeganə qanun oğruyam ki, Azərbaycan türmələrindəki sözü bütöv dustaqlarım və gənclərin taleyi mənim üçün əhəmiyyətsiz deyil. Bu ilin payızında mənim zonlara bütün növ narkotik maddələrdən istifadənin qadağan olunması barədə proqonum olub və hər şey də bundan sonra başlayıb. Çünki mən həbsxanada narkotik satışında külli miqdarda pul əldə edənlərin biznesi üçün əngəl yaratmışam. Mən qanunu oğruyam və mənim üçün oğru şərəfi hər şeydən üstündür. Statın sonu. Altıncı ilin iyununda Apellyasiya Məhkəməsi Quliyə zorlama maddəsi ilə bağlı bəraət verir. Məhkəmə həmçinin onun qapalı həbsxanada deyil, ciddi rejimli cəza çəkmə müəssisəsində saxlanılmasına qərar verir. 2017-ci ildə növbəti 12 illik həbs müddətindən sonra Azərbaycan həbsxanasından azadlığa çıxan Lutuk Gülü Türkiyəyə köçür və orada öz kriminal imperiyasına rəhbərlik edir. Lutuk Gülü kriminal aləmin məşhur oğrusu elə kriminal cinayətində qurban olur. Qarşısında başlar əydirib qanunları deşən Səlifov elə başından da güllələnir. Ötən gün Türkiyənin Antalya şəhərində yemək masasında həmsöhbəti tərəfindən qəfil sui-qəstə məruz qalır. Başından aldığı güllə yarası səbəbindən həyatla vidalaşan Nadir Səlifov artıq həyatda yoxdur. Həkimlər onun həyatını xilas etməyə çalışsalar da bu mümkün olmayıb. Mediada tirajlanan bütün xəbərləri xronoloji şəkildə və bir-biri ilə bağlandıranda ehtimal edilir ki, sui-qəstçi yemək görüşünə hazırlıqlı gedibmiş.
Bu silah sursat görüntülərindən də məlum olur. Suiqəstçinin Quli ilə birgə otel koridorunda yürüyərkən kadrlar paylaşması ilginc qətillə bağlı əmrin verildiyi ünvanı, yəni sifarişi bəlkə də iş başındayan mesajını verir. İdealara görə Lotu Qulini Xan Əhmədlinski ləqəbli kriminal avtoritet güllələyib. Məlumata görə, qətildə şübhəli bilinən 25 yaşlı Xan Əhmədlinski ilə birlikdə 26 yaşlı Əmir Əhmədli səhərə yaxın Antalya Dənizli yolunda saxlanılıb. Qətillə bağlı əsir gerçəklər zamanla ortaya çıxacaq, ancaq artıq bir gerçək var ki, mənim üçün oğru şərəfi hər şeydən üstündür deyə Nadir Səlifov artıq həyatda yoxdur. İdealara görə o, Bakıxanov qəbirstanlığında atasının məzarının yanında dəfn ediləcək.